Salam. Hər vaxtınız xeyir olsun. Bu videoda sizə 4-cü Semnamosov çalışmalar kitabından səhifə 51-də olan hərəkətə aid məsələlərin izahını verəcəm. Bu məsələlərin həllində biz S = V * T düsturundan istifadə edəcəyik. S getilən yoldur. V sürətdir. T isə bu yolu getmək üçün sərf olunan zamandır. İndi isə məsələlərin izahına keçəcəyik. 1-ci məsələ. Sürəti 75 km/saat olan avtobusun 6 saata getdiyi yolu minik maşına 5 saata getdi. Minik maşının sürətini tapın. Avtobusun sürəti 75 km/saatdır. Yəni V = 75 km/saat. Getdiyi yola sərf elədiyi zaman isə 6 saatdır. Yəni T = 6 saat. Bəs nə qədər yol gedib? Onu tapmaq üçün isə S = V * T düsturundan istifadə edəcəyik. V 75-dir. T isə 6-dır. 75 * 6-ya vursaq bərabər olacaq 450-yə. 450 km. Deməli avtobus 450 km yol gedib. İndi isə ikinci hissəni oxuyaq. Avtobusun getdiyi yolu minik maşını 5 saatda getdi. Yəni 450 km yolu Minik maşın 5 saata gedib. Deməli T bərabərdir 5 saat. S də 450-dir. Onda V-ni tapa bilərik. Minik maşının sürəti V bərabərdir 450 bölünsün 5 olacaq. Bərabərdir 90. 90 kilometr bölünsün saat. Deməli minik maşının sürəti nəçə oldu? 90 kilometr bölünsün saat. 2-ci məsələ. Avtobus 3 saatda 225 kilometr yol getdi. Avtobus həmin sürətlə 8 saatda neçə kilometr yol gedər? Deməli, avtobus S = 225 kilometr yol gedibdir. Və bu yolu getmək üçün sərf elədiyi vaxt T = 3 saatdır. Avtobusun sürətini tapaq. V = S = V * T düsturundan V-ni tapdıqda v bərabərdir s bölünsün t olacaq s 225-dir bölünsün 3-ə bərabər olacaq 22 də 3 7 dəfə 15-də də 3 5 dəfə 75 kilometr bölünsün saat oldu daha sonra deyirlər ki avtobus həmin sürətlə 8 saatda neçə kilometr yol gedər indi sürəti tapdıq ki 75 kilometr bölünsün saatdır Tə isə 8 saat. 8 saata 75 kilometr sürətlə nə qədər yol gedər? S bərabərdir V vur T düsturundan 75-i vuracağıq 8-ə. Bərabər olacaq 5 dəfə 8 40 0 yazaq 4 yadda, 8 dəfə 7 56, 4 də yadda 60. Bərabər olacaq 600 kilometr. Deməli, avtobus həmin sürətlə 8 saata 600 kilometr yol gedər. 3-cü məsələ. Velosipedçi 2 saatda 22 kilometr yol getdi. Sürəti velosipedçinin sürətindən 9 dəfə böyük olan avtomobil 5 saatda neçə kilometr yol gedər? Deməli bir velosiped var. Bir də avtomobil var. Velosipedçi 2 saatda, yəni t = 2 saat 22 kilometr yol getdi. Yəni S bərabərdir 22 kilometr. Bəs bunun sürəti nə qədərdir? V-ni tapaq. V bərabərdir 22 bölünsün 2 bərabər olacaq 11 kilometr bölünsün saatda. Və daha sonra deyilir ki, sürəti velosipedçinin sürətindən 9 dəfə böyük olan avtomobil. Avtomobilin sürəti onda nəçi olar? Bərabərdir Velosipedin sürəti 11 kilometr bölünsün saatdır. Avtomobilin sürəti isə bundan 9 dəfə böyük olacaq. Yəni 11 vurulsun 9 olacaq. Bərabərdir 99 kilometr bölünsün saat. Və və avtomobil 5 saata neçə kilometr yol gedər? Deməli t də bərabərdir 5 saat. Sürət 99, zaman isə 5-dir. Gedilən yolu tapaq. S bərabərdir V vur t düsturundan 99 vurulsun 5. Bərabərdir 5 dəfə 9 45, 5 yazaq, 4 yadda. 5 dəfə 9 45, 4 də yadda 49. 495 km. Deməli avtomobil 495 km yol gedər. 4-cü məsələ. S bərabərdir V vur T düsturunu bura yazaq. Avtomobil saatda 90 kilometr olmaqla 4 saata getdiyi yolu geriyə qaydarkən 3 saata qət edir. Avtomobil geri qaydarkən sürətini saatda neçə kilometr artırmışdır? Deməli, avtomobil 1 saatda t bərabərdir 1 saat olanda s bərabərdir 90 kilometr olur. Yəni 1 saata 90 kilometr yol gedir. Bəs Bunun sürəti onda nəçi olur? V bərabərdir 90-ı bölərik 1-ə bərabər olacaq 90 kilometr bölünsün saat. 4 saata nə qədər yol gedər onda? Baxın, V oldu 90 kilometr bölünsün saat. Təmiz isə 4 saat olduqda bunun getdiyi yol nə qədər olar? S bərabərdir 90 vurulsun 4-ə. Bərabər olacaq 360 kilometr. Mən 4 saatda 360 kilometr yol gedirəm. İndi isə deyir ki, geriyə qaydarkən həmin yolu, yəni 360 kilometr yolu 3 saatda qət edir. Deməli, S-imiz 360 olur, T də bərabərdir 3 saat olur. Onda V-ni tapaq. V bərabərdir 360-ı böləcəyik 3-ə. Bərabər olar 120 kilometr bölünsün saat. Deməli, birinci dəfə sürəti nə qədər idi? 90 kilometr bölünsün saat idi. Yəni V1 yazaq. V1 bərabərdir 90 kilometr bölünsün saat. Sonra isə V2 olub, yəni 120 kilometr bölünsün saat olub. Yəni bu V1 gedəndə idi, sürəti gedəndə 90 kilometr idi. Qayda nda isə 120 kilometr olubdur. Və sual olunur ki, sual belədir ki, avtomobil geri qaydarkən sürətini saatda neçə kilometr artırmışdır? Qaydarkən sürət 120-dir. 120-dən çıxarıq 90-ı, bərabər olacaq 30-a. 30, 30 km/saat. Deməli, nə qədər artırıb? 30 km/saat qədər artırmışdır. 5-ci məsələ. Matasikletçi kənddən şəhərə 48 kilometr bölünsün saat sürətlə 5 saata getdi. O geri qaydarkən sürətini 12 kilometr saat artırdı. Velosiped matasikletçi şəhərdən kəndə neçə saata qayıtdı? Deməli kənddən şəhərə gedərkən onun sürəti, matasikletçinin sürəti 48 kilometr bölünsün saat olub. Və o bu yolu getmək üçün 5 saat vaxt sərf etdi. Baş yolun uzunluğu nə qədərdir? Əvvəlcə onu tapaq. S bərabərdir 48 vurulsun 5 bərabərdir 4 dəfə 5, 8 dəfə 5, 40, 0 yazaq. 4 yadda. 5 dəfə 4, 20, 4 də yadda 24. Deməli yolun uzunluğu 240 kilometrdir. İndi isə qaydanda sürətini bu gedərkəndə. Gedərkən qaydanda isə sürətini 12 kilometr bölünsün saat artırdı. Yəni əvvəl 48 idi, sonra 12 də artırdı, oldu neçə? 60 kilometr bölünsün saat. Yolun uzunluğunu da bilirik ki, 240-dır. Yəni bu oldu V. V bərabərdir 60 oldu. S də bərabərdir 240-dır. Bəs nə qədər vaxt sərf edib, T-ni də tapmaq üçün 240-ı böləcək 60-a. Bərabər olacaq 4-ə. Deməli, qaydarkən nə qədər vaxt sərf edib? 4 saat. Altıncı məsələ. Motosikletçi 5 saata 225 kilometr yol getdi. Sürəti motosikletçinin sürətindən 3 dəfə kiçik olan velosipedçi 2 saata nə qədər yol gedər? Deməli, bir dənə motosiklet var. Bir də var, e, velosipedçi. Mata skletçi 5 saata, yəni t bərabərdir 5 saata. 225 kilometr yol getdi. S bərabərdir 225 kilometr. Bəs bunun sürəti nə qədərdir? Əvvəlcə bunu tapaq. V bərabərdir 225 bölünsün 5-ə. Bərabər olacaq 45-ə. Deməli, motosikletin sürəti 45 km/saatdır. Daha sonra deyilir ki, sürəti motosikletçinin sürətindən 3 dəfə kiçik olan. Motosikletin sürəti 45dirsə, velosipedçinin sürəti 45/3 olacaq. Yəni 3 dəfə kiçik bərabər olur 15 km/saatdır və 2 saata nə qədər yol gedər deyə soruşulur. T = 2 saat. Getdiyi yolu tapaq. 15 * 2 = bərabər olacaq 30-a. Deməli 30 kilometr yol gedibdir. 7-ci sual. Turistlər 1-ci gün 25 kilometr, 2-ci gün 20 kilometr yol getdilər. Onlar bütün yola 9 saat vaxt sərf etdilər. Turistlər eyni sürətlə hərəkət etmişlərsə, hər gün neçə saat yolda olmuşlar. Dsturumuzu yazaq: S = V * T. 1-ci gün turistlər 25 kilometr yol gediblər. 2-ci gün turistlər 20 kilometr yol gediblər. Və onlar cəmi bu yola 9 saat vaxt sərf ediblər. T = 9 saat. 9 saatda onlar cəmi nə qədər yol gediblər? Əvvəlcə onu tapaq. 1-ci gün 25 gediblər, 2-ci gün 20 kilometr yol gediblər. Əvvəlcə ümumi S-i tapaq, yolun uzunluğunu. 25 + 20 = 45. Deməli, 9 saata t də bərabərdir 9 saat. 9 saata 45 kilometr yol gediblər. İndi isə sürəti tapaq. V bərabərdir 45 bölünsün 9-a bərabərdir 5. 5 kilometr bölünsün saat. Mən sürətlər nədir? 5 kilometr bölünsün saat. İndi isə birinci gün və ikinci gün sürətdə ə, nə qədər vaxt sərf ediblər? Onu tapaq. Birinci gün getdikləri yol 25-dir və sürətləri isə V də bərabərdir 5-dir. Onda t bərabərdir 25-i böləcəyi 5-ə. Bərabər olacaq neçə? 5. Deməli, birinci gün 5 saat vaxt sərf ediblər. İkinci gün isə ikinci gün isə belə tapaq. Ümumi 9dur. 9-dan çıxarıq birinci gün sərf elədikləri vaxtı 5-i, qalacaq 4. Deməli, ikinci günə də 4 saat qalır. 4 saatda ikinci gün yol gediblər. Və ya belə tapa bilərik ə bunun kimi s 20-dir, gedilən yol 20-dir, sürətləri isə 5-dir. t-ni də tapsaq 20 bölünsün 5 bərabər olacaq 4-ə. Hər iki yoldan da tapa bilərsiz. 8-ci məsələ. Sürəti 80 km/saat olan avtomobil iki şəhər arasındakı yolu 6 saata getdi. Bu yolun yarısını sürəti 60 km/saat olan Yüt maşının neçə saata gedir? Deməli iki şəhərdir. A şəhəri və də B şəhəri. Bu şəhərlər arasındakı məsafə S-dir. Sürəti 80 km/saat olan avtomobil, yəni V = 80 km/saat olan avtomobil iki şəhər arasındakı yolu, yəni S məsafəsini 6 saata gedib. T = 6 saat. İş məsafəsini tapaq. 80 vurulsun 6 bərabər olacaq 480-ə. Deməli, AB arasındakı məsafə, A şəhəri ilə B şəhəri arasındakı məsafə 480 kilometrdir. Daha sonra deyilir ki, bu yolun yarısına. Bu yolun yarısı neçə olar? 480-i bölərək 2 yerə görək yarısı neçədir? 240 kilometr. Yəni 240 kilometr yolu sürəti 60 km/saat olan b = 60 km/saat olan yük maşını neçə saata gedər? Deməli s 240-dır, v isə 60-dır. t-ni tapaq, 240-ı böləcəyik 60-a. Bərabər olar 4 saata. Yük maşını deməli yolun yarısını 4 saata gedər. 9-cu məsələ. Avtomobil torpaq yolla 60 km/saat sürətlə 2 saat, asfalt yolla isə 90 km/saat sürətlə gedir. Avtomobil 6 saat yolda olmuşsa, gedilən yolun uzunluğunu tapın. Torpaq yol bir də asfalt yol var. Torpaq yolda Avtomobilin sürəti 60 km/s-dir. Yəni V 60 km/s. Zaman isə 2 saatdır. Asfalt yolla isə 90 km/s sürətlə gedir. Yəni V V bərabərdir 90 km/s-dir. T-ni bilmirik. T-ni tapmaq üçün baxın, avtomobil 6 saat yolda olub. Yəni həm asfalt yoldan gedib, həm torpaq yoldan gedib. Torpaq yolda 2 saat olub, asfalt yolda bilmirik. Və bu iki yolda cəmi 6 saat vaxt sərf eləyib. 2 saat torpaq yolda olubsa, 6 saatdan çıxarıq 2 saati, bərabər olar 4-ə. Deməli 4 saatda asfalt yolda olubdur. İndi gedilən yolun uzunluğunu tapaq. Hər ikisində b var, t var. Torpaq yoldan nə qədər yol gedib? Bunu tapaq əvvəlcə 60-ı vurarıq 2-yə. Bərabər olacaq 120. Asfalt yoldan nə qədər yol gedib? 90 vurulsun 4 bərabərdir 360-a. İndi ikisində cəmi e, nə qədər olubdur yolun uzunluğu? 120 bunun uzunluğudur, 360 də bunun. İkisinin cəmini tapaq. 120 + 360 bərabər olacaq 480-a. Deməli, cəmi 480 kilometr yol gedibdir. 10-cu sual. Avtomobil 5 saatda 450 kilometr yol getdi. Velosipedin sürəti avtomobilin sürətindən 75 kilometr bölünsün saat azdır. Avtomobilin sürəti velosipedçinin sürətindən neçə dəfə çoxdur? Deməli, bir avtomobil var. Bir də velosiped var qısa-qısa yazıram. Avtomobil 5 saatda 450 kilometr yol gedib. Deməli T 5 saatdır. S isə 450 kilometrdir. Bəs avtomobilin sürəti necədir? Onu tapaq əvvəlcə. V bərabərdir 450 bölünsün 5-ə. Bərabərdir 90-a. Deməli 90 kilometr bölünsün saat avtomobilin sürətidir. Daha sonra deyilir ki, velosipedçinin sürəti avtomobilin sürətindən 75 km/saat azdır. Onda velosipedçinin sürəti bərabərdir avtomobilin sürəti. Avtomobilin sürəti 90-dır. Bundan 75 km/saat azdır. Çıxılsın 75 bərabərdir 15-ə. Deməli velosipedin sürəti nə qədərdir? 15 km/saatdır. Daha sonra deyilir ki, avtomobilin sürəti velosipedçinin sürətindən neçə dəfə çoxdur? Avtomobilin sürətini bölərək velosipedin sürətinə 15-ə bərabər olacaq 6-ya. Deməli, avtomobilin sürəti velosipedin sürətindən 6 dəfə çoxdur. 11-ci məsələ. Eyni sürətlə hərəkət edən iki qatardan Birinci 7 saat, o biri isə 4 saat yolda olmuşdur. İkinci qatar birinciyədən 222 kilometr az yol getmişsə, qatarların sürətini tapın. Deməli birinci qatar və ikinci qatar. Bu iki qatar, hər ikisi eyni sürətlə və sürətlə hərəkət edirlər. Əgər birinci qatar 7 saat yolda olsa, t1 = 7 saat. İkinci qatar 4 saat yolda olacaq. Mə deyilir ki, ikinci qatar birinci qatardan 222 kilometr az yol getmişsə, qatarların sürətini tapın. Görürük ki, ikinci qatar birinci qatardan 3 saat az yolda olub. Ona görə də 222 kilometr az yol gedibdir. Yəni T1-dən çıxsaq T2-ni bərabər olacaq 7-dən çıxılsın 4-ə bərabərdir 3. Deməli T bərabərdir 3 saat olduqda S bərabər 222 kilometr olur. Yəni 3 saata qatar 222 kilometr yol gedir. Onda sürəti tapsaq 222-ni böləri 3-ə bərabər olacaq 74-ə. kilometr bölünsün saat. Deməli qatarların sürəti nəyə bərabərdir? 74 kilometr bölünsün saata. 12-ci məsələ. Bir təyyarə 3 saat, o biri təyyarə 6 saat uçuşda olmuşdur. İkinci təyyarə birinciyədən 2520 kilometr çox uçmuşdur. Təyyarələr eyni sürətlə uçmuş olsalar, hər təyyarə neçə kilometr uçmuşdur? Deməli, birinci təyyarə var, ikinci təyyarə var. Birinci təyyarə 3 saat uçub, T1 = 3 saat. İkinci təyyarə isə 6 saat uçub, T2 də bərabərdir 6 saat. Bu təyyarələrin sürətləri Hər ikisi bərabərdir. Yəni hər ikisi b sürətlə hərəkət edir. Və deyilir ki, ikinci təyyarə birinciyədən 2520 kilometr çox uçmuşdur. Buradan görürük ki, baxın, ikinci təyyarə birinci təyyarədən 3 saat çox uçmuşdur. Düzdür? Ona görə 2520 kilometr çox uçub. Bu nə deməkdir ki, t bərabərdir. t2 - t1 bərabərdir. 6 - 3 = 3 saat. S də bərabərdir 2520. Yəni 3 saata 2520 kilometr uçubdur. Onda V-ni tapsaq 2520-ni bölərək 3-ə bərabər olacaq 840-a. 840, 840 kilometr bölünsün saat. Bu təyərlərin sürətidir. İndi isə birinci və ikinci təyərin getdiyi yolu tapaq. S1 birinci təyərən getdiyi yol olsun. T3-dür və isə 840-dır. Bərabər olacaq 2520 kilometr. İkinci təyərə isə S2 = 6 * 840. Bərabərdir 5040 kilometr. Demə birinci təyərə 2520 kilometr, ikinci təyərə isə 5040 kilometr uçmuş olacaq. 13-cü məsələ. Avtomobil 5 saatda 495 kilometr yol getdi. Avtomobilin sürəti 8 km/saat artırılsa, 4 saatda nə qədər yol gedər? Deməli, avtomobil 5 saatda t = 5 saat. 495 kilometr yol gedib. S = 495 kilometr. Buradan v-ni tapaq, yəni sürəti. 495 bölünsün 5 bərabərdir 49 da 5 9 dəfə 49 da 5 yenə 9 dəfə 99 kilometr bölünsün saat oldu sürəti. İndi deyir avtomobilin sürətini 8 kilometr bölünsün saat artırarsa. Yəni bu 99 kilometri 8 saat artırsaq. Onda V olar 99 üzərinə gəlsin 8 bərabərdir 107 kilometr bölünsün saat. Və 4 saata nə qədər yol getdiyini soruşur. T bərabər 4 saat olsa, nə qədər yol gedər? S bərabər V vurulsun T olduğundan, V-miz 107, T isə 4-ə bərabərdir. 4 dəfə 7 edirəm 8, 8 yazırıq, 2 yadda, 4 dəfə 0 0, 2 də yadda 2, 4 dəfə də 1 4. 428 kilometr yol gedir.